Bu dünya yaranan gündən yaşayır. Çiynində yükünü özü daşıyır. Allahın qanunu buradan başlayır. Hər canlı hökmü ilə həyat yaşayır. Vermişdir insana xüsusiyyəti. Daşımaq çətindir xasiyyəti. Atalıq adında məsuliyyəti. Çoxları anlamır bu mahiyyəti. Evindən gen düşüb uzağa qaçan, övladın boynunu tez bükük qoyan, düşünsən sən bunu ağılsız ata, gecələr yuxunda harama batar. Əvvəli axırı vardır hər şeyin. Açılan sirlərin açarı dözüm, Allahın verdiyi etibar özü, xas deyil nadana, atalıq sözü. Qazansan milyonlar, xeyri nədir ki? Övladın narazı, səndən gileyli, sən etsən minlərcə insana xeyri, öz körpə balana vermədin sevgi. Min dastan yazılsa, yenə də yetməz. Dərdinə sərinə şahidlik etməz, qızınmaz istinə səninlə gülməz, ürəyi qırılar, sevgini bilməz. Sancılar ürəyə nizə yarası, atasız övladın olmaz dayağı, dönəndə arxaya duymaz haraya, boynunu bükəcək, oğlan övladı. Bir qız övladı üçün atı kimdir bəs? Onun gözlərindən kədər silinməz, sevinclə böyüsə yenə də gülməz, dərdinə sərinə ata yetişməz. Vicdanın hardadır ey ata olan? Övladın hardadır sən indi harda? Zəhmətlə böyüyən o körpə balan çatıbdır ən uca zirvəyə indi. Köməyə çatmadın lazım olanda, il üstə tez gəldi günlərlə aylar, sən isə çox gəzdin keyflə, harayla, qalmadın nigaran, doğma balandan. Vermədin xeyrini, öz zəhmətini, gəzdirdin ürəkdə başqa niyyəti, öz körpə balana verməyib sevgi, yadlara sən verdin məhəbbətini. Gecikmiş etiraf de kimə lazım? Sən dayaq durmadın balana axı, günbəgün gedirsən geriyə axı, indi mi gəlmisən haqq yola sarı? Övladın quracaq bir gün yuvanı, ona arxa dayaq bir ata varmı? Allah ruzi verib böyütdü axı, sənin dayağına de gərək varmı? Yaşadın illəri de necə oldu? Yarımçıq arzular kədərlə doldu, gözündən axan yaş qənimin oldu, atasız övladın səndən soyudu. Yeni bir gün gələcək, doğacaq günəş, atasız övladın olacaq xoşbəxt, onun gözlərindən silinər kədər, Allah bil köməkdir, atasız kəsə. Yazdıqca bitmir gileyim mənim, bu dərd sarıyacaq bütün aləmi, qəlbinin ən dərin yerindən yəqin, atasız kəslərin duyular səsi. Dünyada nigaran atasızlardan, ən böyük dayaqdır onlara Allah, verərək ruzini böyüdən Allah, atasız kəslərə qəyyumdur Allah.